Ne das? Bəlkə kömək edərsiz servanti çəkməyə. Gücüm çatmır. Get şair, get. Millətin sənə ehtiyacı var. Ha, yox. Amma işini gör qayıt ha. Oldu kişi. 30 ildir sevilərək baxılan Bəxt üzüyü filmi 1991-ci ildə xalq şairi və dramaturq Vaqif Səmədoğlunun eyni adlı pyesi əsasında lentə alınıb. Film Qara Qaya film studiyasında istehsal olunub. Rejissoru isə Ramiz Əzizbəylidir. Əsas rollarda Afaq Bəşir qızı, Valih Kərimov, Gülşad Baxşiyeva, Ayşad Məmmədov, Firəngiz Rəhimbəyli, Rafail Dadaşov, Nəsir Sadıqzadə, Cahangir Novruzov, Arif Quliyev, Nuriyə Əhmədova və Muxtar Maniyev çəkiliblər. Qoymurlar da, nə qoymurlar, 2 dənə qafiyə tapaq, bu andırıca yazaq, qoymurlar. Kimin orada? Görmürsünüz mü dədəniz çörək pulu qazanır? Ay Xəzər dənizini qoyub burada niyə çimir bu pastıqda? Hadi demərin oradan, o qarıya bax, ey! Boşbaqlıq. Boşbaqlığın. Boy, boy. Ay, moş.